Xəbərlər proqramı efirdədir. Studiyada sizin üçün Rəmiliyə Əliyeva işləyir. Gürcüstan 27 noyabr tarixindən etibarən 6 ay müddəti ilə Avropa Şurasının sədri vəzifəsini icra edəcək. Rəsmi status vermə mərasimi Strasburqda keçiriləcək. Avropa Şurasının baş katibi rəsmi səfərlə Tbilisiyə gəldi. Səhərdən bəri iclaslar keçirilir. Mariya Penyoviçin Buriç Gürcüstanın Xarici İşlər Naziri ilə görüşdü. Tərəflər görüş zamanı Avropa Şurasının 2020-2023-cü illər üçün fəaliyyət planının Gürcüstanla Avropa Şurası arasındakı iki tərəfli əməkdaşlıq məsələlərini və gələcək planları müzakirə etdilər. Rusiya tərəfindən Gürcüstanın işğal edilməsi mövzusuna toxundular. Məlum olduğu kimi, Avropa Şurasının baş katibi Gürcüstandakı münaqişə adlı birləşdirilmiş hesabat hazırlayır və bunun vasitəsilə Avropa Şurası Gürcüstanın işğal olunmuş bölgələrindəki insan hüquqlarının vəziyyəti barədə beynəlxalq ictimaiyyəti məlumatlandırır. Gürcüstanın sədrlik dövrü və bu dövrdə həyata keçiriləcək planlardan bəhs edərkən Avropa Şurasının baş katibi ilə Gürcüstan parlamentinin spikeri arasında görüşə əhəmiyyətli vaxt ayrıldı. Mariya Penyanoviç Buriç bu hadisənin əhəmiyyətini vurğuladı və Gürcüstanın islahatların həyata keçirilməsində irəliləməsini qeyd etdi. Görüşdə işğal olunmuş ərazilərdəki vəziyyət və Rusiyanın aqressiv hərəkətləri müzakirə edildi. Parlament sədri ilə keçirilən görüşdə parlament çoxluğu və müxalifət üzvləri də iştirak etdilər. Xaltubonun inkişaf planı necədir məsələsi üzrə ictimai müzakirə davam edir. Bugünkü təqdimat mərasimində hökumət nümayəndələri ilə birlikdə memarlar, urbanistlər, qeyri-hökumət təşkilatları, assosiasiyalar, həmçinin biznes və yerli munisipalitet nümayəndələri iştirak etdilər. Hökumət nümayəndələrinin bəyanatına görə layihənin əhəmiyyəti və miqyasından irəli gələrək hər addımın hamıya məlum olmasını istəyirlər. Xatırladaq ki, Gürcü Arzusu partiyasının sədri Bidzina İvanişvili 29 oktyabr tarixində Xaltubonun inkişaf layihəsi başladıqlarını təsdiq edən məktub yazıb. Avropa Birliyinin xarici əlaqələr xidməti işğal altındakı İsxinvali ilə bağlı bəyanat yayır. Bəyanatda deyilir ki, inzibati sərhəd xətti boyunca gərginliyin artması və Cənubi Osetiyanın yanlış ifadələri tamamilə qəbul edilməzdir. Avropa Birliyi bütün tərəfləri maksimum təmkinli olmağa və vəziyyətin eskalasiyasını yarada bilən hər hansı addım və bəyanatdan yayınmağa çağırır. Sentyabr ayının əvvəlindən bağlanan sərhəd məntəqələri dərhal açılmalıdır, bəyanatda qeyd edilir. Xalq müdafiəçisi Ali Məhkəmə hakimləri namizədlərinin seçilməsinin qeyri-konstitusiya qaydasında tanınmasını tələb edir. Nino Lomcariyanın iddiası artıq Konstitusiya Məhkəməsində qeydə alınıb. Xalq müdafiəçisinin qiymətləndirilməsi ilə Ali Ədliyyə Şurasına namizədlərin seçilməsi prosesi Konstitusiyaya ziddir. Ali Məhkəmə hakim namizədlərinə səs vermək gizli olduğundan Şura üzvü tərəfindən qərarı əsaslandıra bilmir və namizəd şikayət hüququna malik deyil. Xalq müdafiəçisinin sözlərinə görə Konstitusiya iddiası Venesiya Komissiyası və Avropa Şurasının Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatının nəticələrinə səslənir. Parlament qarşısında uşaq oturacaqlarından istifadə ehtiyacını nümayiş etdirmək üçün tədbir keçirilib. Təşkilatçı qeyri-hökumət təşkilatının nümayəndələrinin sözlərinə görə bugün fəaliyyət göstərən qanunvericilikdə uşaqların təhlükəsizliyi qorunmayıb. Bununla belə 12 yaşadək və 135 sm-dək hündürlükdə olan uşaqların yüngül avtomobildə səyahəti zamanı mütləq şəkildə xüsusi oturacaqdan istifadəsi zəruri hal almalıdır. Onların sözlərinə görə qanundan avtomobillərdə 16 yaşadək və ya bu yaşda yuxarı insanların qucağında əyləşən, 3 yaşına dək uşaqların səyahət etməsinə verilən icazəni nəzərdə tutan hissə götürülməlidir. Müvafiq dəyişikliklər layihəsinin qanunverici orqanda təşəbbüsü irəli sürülüb və birinci komitə dinləmələri bugün keçiriləcək. Tədbir yol hərəkəti haqqında Gürcüstan qanununa dəyişiklik edən müəllif olan qeyri-hökumət təşkilatları tərəfindən təşkil olunub. Zuqdidi rayon məhkəməsi Poti Sakrebulosunun sədri İrakli Kakulya və onunla birlikdə saxlanılan 3 nəfər Zurab Hurula, Nikolos Grigoliya və Levan Çoçiyan həbs qət imkan tədbiri əsasında həbs cəzası çıxardıb. Qeyd edilən işin istintaqı çərçivəsində iddiatnamədə daha 7 nəfərin olduğu təyin olundu və müxtəlif məbləğdə girov təyin edildi. Saxlanılan şəxslər bir sıra maddələrdə ittiham olunurlar, o cümlədən dövlət əmlakının saxlaşdırılmasına yardım, rüşvətxorluq, vəzifə səlahiyyətlərindən sui-istifadə, səhlənkarlıq və saxta sənəd sənədlərinin hazırlanması və istifadəsi. Gürcüstan Maliyyə Nazirliyinin istintaq xidməti adı çəkilən şəxsləri 8 noyabr tarixində saxlayıb.
ABŞ və Türkiyə prezidentləri Donald Trump və Rəcəb Tayyip Erdoğan arasındakı görüşdən əvvəl ABŞ Rusiyadan silah almasına görə Türkiyəyə sanksiya tətbiq edə bilər. Amerika Birləşmiş Ştatlarının prezidentinin milli təhlükəsizlik üzrə müşaviri Robert Orbay'ın bəyanatında söylənilir. Əgər Türkiyə Rusiyadan S-400 almaqdan imtina etməsə, onda Ankara'ya qarşı sanksiyalar tətbiq ediləcək. Onun sözlərinə görə Rus silahlarına yer yoxdur. Xatırladaq ki, ABŞ və Türkiyə prezidentləri 13 noyabr tarixində Ağ Evdə görüşəcəklər. Axasixi munisipalitetində açıq dialoq layihəsi çərçivəsində əhali ilə görüşlər keçirilir. Samsxa-Cavaxəti rayonunun qubernatoru Axasixi və Adigenin majoritar millət vəkili və yerli hökumət nümayəndələri Georgits Mindada Persa, Muqareti və Yük stansiyası qəsəbələrinin sakinləri ilə görüşdülər. Hakimiyyət nümayəndələri yerli sakinlərə davam edən və planlaşdırılan infrastruktur layihələri barədə məlumat verdilər. Görüş zamanı müxtəlif problemlər, o cümlədən qazlaşdırma, içməli su və yol tənzimlənməsi problemləri müəyyənləşdirildi. Gürcüstanın birinci kanalının akustika musiqili proqram və kanalın baş musiqili prodüseri David Evgenidzə City-nin illik nəşr layihəsinin qalibləri oldular. Tbilisi ilə Fəxr et adı layihə artıq üçüncü dəfədir ki, həyata keçirilir şəhərin inkişafındakı xidmətlərinə görə mədəniyyət, incəsənət və digər sahələrin nümayəndələrinə simvolik mükafatlar və diplomlar təqdim edildi. Bu sizə çatdıracağım son xəbər idi. Sağ olun, salamat qalın.